Bugün Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana zəng edib. Telefon danışığı əsnasında dünən Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişelin təşəbbüsü və iştirakı ilə Avropa İttifaqı, Azərbaycan və Ermənistan arasında Brüsseldə keçirilmiş üç tərəfli görüş haqda söhbət aparılıb. Prezident İlham Əliyev görüşün nəticələrini müsbət qiymətləndirdiyini bildirib. Dövlət başçısı Azərbaycanın təqdim etdiyi baza prinsipləri, o cümlədən ərazi bütövlüyünün qarşılıqlı tanınması və ərazi iddialarından imtina edilməsi daxil olmaq şərtilə sülh müqaviləsinin hazırlanması üzrə Ermənistan və Azərbaycan arasında işçi qrupunun yaradılması, həmçinin sərhədlərin delimitasiyası üzrə komissiyanın təsis edilməsi barədə əldə olunmuş qərarları qeyd edib.